Son illərdə yüksək genetik potensiala malik heyvanların baş sayının artırılması istiqamətində bir sıra tədbirlər həyata keçirilib. Lakin Dövlət Statistika Komitəsinin məlumatına əsasən iribuynuzlu mal-qaranın baş sayında azalma müşahidə edilir. Eyni zamanda kəsim məqsədi ilə idxal edilən xırdabuynuzlu heyvanların sayında da artım müşahidə olunur. Belə ki, 2025-ci ildə heyvan idxalı əvvəlki illərə nisbətən 59% artıb. Göstərilən inkişaf dinamikası iri və xırdabuynuzlu heyvanların yetişdirilməsi və sürü dövriyyəsinin təmin edilməsində effektiv tədbirlərin tətbiq edilməsinə zərurət yaradıb. Məlum olduğu kimi, son dövrlərdə Respublikada qara malın 6-9 aylıq, qoyunların isə 3-5 aylıq yaşda kəsiminin aparılması ənənəvi hal alıb. Bu da hər iki növə aid heyvanların məhsuldarlıq potensialı tam istifadə edilmədən təsərrüfatdan çıxarılması, yekunda isə məhsuldar heyvanların ümumi sayının azalması və istehsalın aşağı düşməsi ilə nəticələnir. Kəsim prosesində isə xüsusi diqqət yetirilən məqamlardan biri damazlıq üçün nəzərdə tutulan heyvanların seçilməsidir. Kəskimiz bizim quzu kəsilərsə, istəyir qurbana kəsilsin, istəyir belə kəsilsin. 6 aydan farı olmalıdır. İndi o 1 aylıq, 3 aylıq, 4 aylıq quzular, yəni bugünkü gün kəskiyə, yəni mənə elə gəlir ki, gedmək düzgün deyil. Yəni bu 6 aydan farı olmalıdır. Əlbəttə biz bugünkü gün dişi quzularımızı kəsimin çox yerdə, məsələn, çox fermalarda, məsələn, az etməliyik ki, bizim bu ümumiyyətlə dünyamızda bu heyvanlarımızın artımı çox olsun. Quzuların erkən kəsimi damazlıq fonunda mənfi təsir göstərməklə sürünün təbii artım tempini və heyvan ehtiyatını azalda bilər. Xüsusilə dişi heyvanlar erkən kəsildikdə gələcək bala vermə imkanları itirilir ki, bu da uzunmüddətli perspektivdə populyasiyanın sayını azalda bilər. Bununla yanaşı erkən kəsim səbəbindən sürüdə məhsuldarlığı yüksək genotiplərin qorunması çətinləşir və yun istehsalında istifadə oluna biləcək heyvanlar sıradan çıxır. Vətəndaşlarımız daha çox 6 aydan sonra kəsilmiş quzuların ətinə üstünlük versinlər və digər təsərrüfatçılıq nöqteyi nəzərdən də bu yaşdan sonra da daha çox erkək heyvanların kəsiminə üstünlük vermək lazımdır. Çünki dişi heyvanların kəsimi bilavasitə damazlıq heyvanların sayının azalmasına, getdikcə də bütövlükdə qoyun əti istehsalının azalmasına səbəb olur. Və bizim təbii coğrafi şəraitimiz imkan verir ki, heyvanlar, məsələn, yanvar, fevral, mart aylarında doğulmuş quzular payız aylarına, oktyabra, noyabra qədər saxlanılsın. Bu halda sonra bu həmin heyvanlarda həm daha çox diri çəki, eyni zamanda ət çıxarı meydana gəlir. Eyni zamanda onların ətinin qidalıq dəyəri körpə yaşda, yəni 3 ayda, 4 ayda kəsilən quzuların ətinin keyfiyyətinə görə daha üstündür. Qoyun əti quzu əti ilə müqayisədə daha zəngin qidalıq tərkibinə malikdir. Müxtəlif makro və mikroelementlərlə zəngindir. Eləcə də quzu ətində qoyun ətinə nisbətən daha az əzələ daxili və dərialtı piy mövcuddur ki, bu da ətin şirəliliyinin və dad intensivliyinin azalması ilə nəticələnə bilər. Əlavə olaraq, tam inkişaf etmiş heyvanlar daha yaxşı irsi xüsusiyyətlərə və sağlamlıq potensialına sahib olur. Erkən kəsim bu genetik xüsusiyyətlərin növbəti nəsillərə ötürülməsinin qarşısını alır.